То сър менsə bütünlərini danışacağam. Mənimlə self-study paketlərilə işləyən 3 fərqli qrupdan olan insanlar barədə. Baxın, burada sizə bəzi səmimi ətraflar eləyəcəm. Bəzi dil mərkəzlərindən fərqli olaraq iddia etməyəcəm ki, mənimlə işləyən hamı finish xəttinə uğurla çatır, mənimlə işləyən hamı ingilis dilini tez müddətdə öyrənir və ya hətta ki, mənim tələbələrim Azərbaycanda super səviyyədə danışır. Belə bir şeylər yoxdur təbi ki. Ümumiyyətlə dil öyrənilməsi mən bir digər videolarımda dediyim kimi bir proses olmalıdır, bir hədəf olmamalıdır. Yəni nə deməkdir bu hədəf olmamalı? Çünki dil öyrənilməsi başlanğıc nöqtəsi olsa da, amma bitmə nöqtəsi olmur. <laughs> Məsələn ki, mən bu günləri artıq 10 ili də keçib ki, ingiliscə üzərimdə işləyirəm və sən məyə etiraf edim ki, bir müddət olsa ki, 3-4 ay ümumiyyətlə ingilisdən baxmayım, görməyim, eşitməyim, əminəm ki, ingilis dilimdə bir 30-40% gerilmə olacaq. Bu bir daha sübut edir ki, dil daima üzərində praktik edilən və vaxt aydırmasını istəyən bir bacarıqdır. Yaxşı, bəs bu ə, üç qrup nədir? Ə, bu insanlar barədə danışmaq istəyirəm. Deməli, misal üçün deyirəm, əgər mənim də bu gün 10 nəfər self-study-də işləyirsə, mən həmişə bunu müşahidə edirəm ki, onların içərisində adətən 4 nəfəri yüksək motivasiya ilə, hətta bəzən adda motivasiyaları olmasalar belə, necə deyirlər, daxili nizam-intizamları ilə proqramları işləyirlər. Və bu insanlar mənim də gedişatda konkret olaraq müəyyən instruksiyalar alırlar, tələbatlar alırlar. Nəyi necə eləmək lazımdır, nəyə də eləmək lazımdır və işlərinin başında olurlar necə deyirlər. Bu tipli insanlar, belə deyim də, bunların çox da motivasiya ehtiyacları yoxdur. O az fəqrli yetişkən insanlar olurlar. Niyə ingiliscə öyrənmək lazım olduğunu artıq bilirlər. Yəni mənimlə qurulur o prosesi. Mənə gəlinə qədər artıq bilirlər ki, bu adamlara ingiliscə konkret olaraq harda, nə vaxt və nə qədər lazımdır olacaq. E, təbii ki, motivli insanların işləmək çox rahatdır. Hər müəllimdə olduğu kimi mənim üçün də rahatdır. Onlar necə deyirlər, sizi çox əziyyətə salmırlar. Amma bu mənim uğurum sayıla bilməz. Çünki bu insanlara mən hardasa incis öyrənmə prosesdə mənim rolum 10-15 faizdir. Qalan 80-85% tamamilə öz məsuliyyətləri ilə özləri işləyirlər. Qaldı 6 nəfər ə, əlimizdə 10 nəfərdən. Bu 6 nəfərin 4 nəfəri təxmini. Bəzən 3, bəzən 4. Mən indi biraz yuvarlaşdıraraq deyirəm ki, 4 nəfəri bunlardır iş, işləyən insanlar olurlar. Yəni bunların da məqsədləri vardır. Lakin bunlarda biraz hisslərə dayalı, necə deyərlərək, davranışlar sərgiləyirlər. Məsəl üçün, əgər bu gün keyfim varsa, işləyirəm. Sabah keyfim yoxdursa, ərtəliyirəm. Ətəbi Mə ki, mən hər dəyəmə mənim paketimdə işləyən insanlara deyirəm ki, baxın dostlar, yəni ingilis dilini öyrənməsi riyaziyyat fiziyaya bənzəməz ki, bu gün düstur öyrəndim, bu düstur mənimlədir. Sabah olmasa da onlar bir gün yeni düstur öyrənərəm. Yəni bu zəncirvari bir-birinə bağlı olmalıdır və sən bir gün belə heç də işləmədən e, qala bilmərsən. Yəni ola bilər ki, bir gün az işləyəsən, bir gün çox işləsə, amma hər gün nəsə etmək lazımdır. Bu qrupdan olan insanlara, bəli, mənim nəzarətim güclüdür və onların elə özləri də deyirlər ki, hər gün olmasa da həftədə 1-2 dəfə mənimlə ünsiyyət qururlar və xüsusilə məulara tapışırıram ki, birbaşa görsəniz ki, hissləriniz artıq sizin ağlınıza qalib gəlir, orada mənə yazın, səhsatın WhatsApp üzərindən mən elə e, geri dönüş eləyəcəm sizə və qaldığınız prosesi e, ləngitmədən irəli aparacağıq yoldaşlar. Və kim ki mənə qulaq asır, təbii ki, bu qrupda insanlarda təxminən 3-4 ay mən çətinlik olduğunu görürəm. 3-4 aydan sonra artıq kifayət qədər onla, bu proses mexanikləşir və onlar da elə 1-ci qrupa daxil olurlar. Yerdə qaldı bizim alımızda 313 nəfər. Bu da 3-cü qrupu təmsil edən insanlardır. Etiraf edim ki, bu insanlarla işləmək çox çətindir. Çünki onlar e, bəhanə gətirməyi çox sevirlər. <laughs> onlar üçün səbəb amma əslində baxanda bəhanədir. Çünki mən hər dəfə niyə işləmədiniz sualını verəndə və onlar mənə cavab verəndə baxırsan ki, yox, bu səbəbə oxşamadır bu da çox bənzəyir. Təbii ki, onlarla da biz cəhdlər edirik. Çalışıram onları izah edim ki, bunlar əslində sizin beyninizin sizinlə oynadığı tələlərdir. Buna siz rasionallıq şəkildə qərar vermişsiniz və ya da ki, bu sizin illərlə formalaşdırdığınız bir inanc sistemidir, bir instinktiv davranışlardır. Hər dəfəsində bir balaca çətinlik hiss edəndə qoyub qaçmaq. Amma əfsuslar olsun ki, onlarla tam istədimi ala bilmirəm mən. Çünki əksər hallarda bəli, hislərinə yenik düşürlər ə e, bax belə deyim ki bu da bizim statistikamızı zəəiflədən e, məqamlardan biridir. E, bu qalan qeyd etdim 2 qrupla e, biz 90 faiz alarda finish xəttinə gələ çata bilərik. Hamsi ilə yox təbii ki buların içərisində də belə 10 faiz var şey onlarla biz işi bitirə bilmirik. Amma bu qeyd etdim 3-cü e, qrupda isə toplan götürsə bunlar isə biz hədəfə 30 faizə nail ola bilərik. Həbincə bu da mənim üçün bir ingiliscə demiş challenge-dır, bir çağırışdır. Hər dəyəmə öz zərimdə işləyən insan kimi, xüsusilə psixoloji mövzularda çalışıram ki, onlar üçün də həll yolları təklif edə bilim və inşallah ki, bunu da düşünürəm ki, yaxın vaxtlarda olmasa da bir neçə il içərisində bacara biləcəyik dostlar. Bu qədər. İstədim sizə bax bu cür bir Bilmirəm, hər nə qədər siz üçün maraqlı olacaq bir statistika təqdim edim və son olaraq istərdim ki, sizdən elə soruşum ki, bax siz özünüzü bu üç qrupun hansında görürsünüz və niyə və təbii ki, mən sizə bu prosesdə necə köməklə bilərəm. Hər birinizə uğurlar. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.